Döyleniyordu. Thank you.
Dən hə, görmədim. Yanınıza gələndə şikayətlər
işlərini geri çevirmir. Çünki 9 ay ərzində 118 qadın döyülüb və ölümə məhkum olub. Və bunun günahkarı həm də siz. Qadınların qətlində əliniz olmalıdır. Bizim bu günə salan hüquq mühafizə orqanları, bizə ölkədə qadına şiddət yoxdur deyən hüquq mühafizə orqanları bunu görsün. 20 bıçaq zərbəsi ilə öldürən Leyla'yı belə qoruyarlar. Aygül yoxdur. Aygül mən səs yoxdur. Bizə gel iri açmır. Və bizə dedilər ki, heç kəs tutulmayıb, amma yoxdur. Aygül yoxdur. Cəfərim Aygül, haradadır? Cəfərim Aygül yoxdur. Vəfan ağı, haradadır? Vəfan ağı, Aygül Pəncəliyim, haradadır? Aygül yoxdur, Aygül. Aygül yoxdur, Aygül. Aygül yoxdur, Aygül. Günlara demək. Günlara demək. Günlara demək. Günlara demək. Günlara demək. Orada bir konuda şiddet gösterdiler
qalanlar bu dərəcə vətəndaşın maşınında qalacaq. Vətəndaşın maşınından çək çək. Yavaş ol, yavaş. Polis bizi aparıp okulun düzenliğinde gecenin yarısı çöle koymamalı. Polis Azerbaycan vatandaşı.
Mən yox, ay bayrağı götürməyə çalışırdım. Var yerdə məni çəkdi. Gəlin, gəlin. Yox, mən çəkmək istədim. Gəl. Vüqar Pərvanə xanı. Thank you.
çoxla davam edir. Sadece küçük bir yaşadım ki ben de. Tabii miyim ben sana, sana ne?
Qarşı olaraq.